Səngər TV APA AZA istinadən xəbər verir ki, 1992-1997-ci illərdə müharibə zamanı xəsarət almış, lakin sonradan reabilitasiya ilə əlilliyi aradan qaldırılmış şəxslərə, eləcə də vəfat edən 1-ci Qarabağ müharibəsi qazilərinin vərəsələrinə bir dəfəlik ödəmələrin verilməsinə başlanılıb. APA TV xəbər verir ki, bir dəfəlik ödənişlər artıq minlərlə şəxsin hesabına köçürülüb. Onlardan biri də 1993-cü ildə Kəlbəcər və Laçın uğrunda gedən döyüşlərdə yaralanan Sərxan Həsənovdur. Sərxan Həsənova 2-ci dərəcəli əlilliyinə görə 6600 manat bir dəfəlik yardım ödənilib. Sərxan Həsənovun sözlərinə görə, dövlət tərəfindən göstərilən bir dəfəlik yardım sayəsində bir çox qazi öz maddi problemlərini həll edə biləcək. Bu isə dövlətin qazilərə olan diqqətindən xəbər verir. Qeyd edək ki, bir dəfəlik ödəmələrlə bağlı 67 milyon manata yaxın vəsait 11 minədək şəxsin hesabına köçürülüb.